Demə o gün hesablamışam, 14 ildir, hətta 15-ci ilə keçirik, Azərbaycanımızda bizneslərin, Azərbaycan şirkətlərinin, yerli şirkətlərin necə inkişaf etdiyini, necə böyüdüyünü və ya hansı səhvlər etdikdən sonra tənəzzül etdiklərinin şahidi olmuşam. Və bu gördüklərimdən bir nəticəyə gəlmişəm ki, bir addımı atdığın zaman mütləq qaydada şirkətdə böyük çətinliklər olur. Uğurun yolları müxtəlif olur, hansısa müxtəlif şirkətlər var ki, hərə bir nəticə ilə də, bir addımlarla uğura çatıbdır. Ancaq bir məsələni sizə deyim ki, bax, indi bu günlərim sizinlə söhbət edəcəyim mövzu elə bir mövzudur ki, bu mövzunu edən gözümün qabağında bir neçə Azərbaycan şirkəti və bir neçə Rus şirkəti gözümün qabağında tənəzzül eləyibdir. Bu, hamımızın biznesində ola biləcək bir şeydir və təəssüf ki, başda mən olmaqla heç bir biznesmen bundan sığortalanmayıbdır. Çünki bu, təəssüf ki, biznesmenin qanından gələn bir xasiyyətdir və bu xasiyyəti tərk etmək, biznes düşüncəsini tərk etmək deməkdir. Buna baxmayaraq, burada çox incə bir quyu var və bu quyuya düşən bir çox Azərbaycan şirkətlərini mən görmüşəm. Deməli, məntiq bundan ibarətdir ki, plansız böyümə qədər biznesə zərbə vuran və yaxud biznesi məhv edə bilən mən hal-hazırda ikinci alət tanımıram. Plansız böyümə dediyim zaman mən nəyi nəzərdə tuturam? Ümumiyyətlə, plansız böyümə nədir? Bir neçə dəfə video blogda sizə bu haqda mən danışmışam. Amma yenə də xatırladım, Adizes'in gəl-gəl dövrü deyilən bir termini var. O deyir ki, biznesin həyat çıxılı var və bu həyat çıxılının birinin də adını adlandırır gəl-gəl dövrü. Bu gəl-gəl dövründə təbii ki, bu termini Adizes Azərbaycan dilində deməyibdir. Mən bu termini tərcümə eləyib sizə deyirəm. Gəl-gəl dövrü ondan ibarətdir ki, sahibkara elə gəlir ki, bu nə addım atırsa, biznesində alınır. Bir növ, biznes çox mənfəətli olur və bu mənfəətli olduğuna görə buna deyirlər biznesin gəl-gəl dövrü və gəl-gəl dövründə sahibkarların buraxdığı ən tipik səhv, ən böyük səhv ondan ibarətdir ki, gəl-gəl dövründə sahibkarlar böyük genişlənməyə gedirlər. Öz filiallarını artırırlar və yaxud öz istehsallarını artırırlar və yaxud. Bu nəticədə, bu gəl-gəl dövründən sonra sahibkarda biznes böyük bir çətinliyə düşür. Bu çətinlik ondan ibarət olur ki, biznes böyüyür, ancaq bu böyüməyə uyğun olaraq özünün daxili gücünü inkişaf elətdirmirdi. Yəni, biznesin muskulları, biznesin əzələsi onun bugünkü vəziyyətinə uyğun deyil. Bunun ən bariz nümunəsi krediti çox olan və yaxud kredit hesabına böyüyən şirkətlərdir. Mən həmişə niyə deyirəm ki, kredit biznesin düşmənidir? Çünki kredit bizdə muskulların böyüməsinə imkan yaratmır. Adamın muskulu nə vaxt böyüyür, biznesin muskulu nə vaxt böyüyür? O çətinliyə düşəndə. Kredit bizi çətinliklərdən qoruduğu üçün bizim qolumuza və yaxud digər yerlərimizə ağırlıq düşmür. Nəticədə biznes ət kimi olur. Biznes ət kimi olanda o, böyük çətinliklərə davamlı olmur və ilk fürsətdə, ilk böhranda o sirkələnir. Bu nöqtəyi nəzərindən mən hesab edirəm ki, böyümə qədər və yaxud plansız böyümə qədər şirkətdə qorxulu heç nə yoxdur. Bunun çoxlu əks nümunələr var. Məsələn, Türkiyə haqqında biz diqqətlə izləməliyik, çünki Türk biznesi bizim mentalitetə çox uyğundur. Türkiyədə çoxlu kreditsiz böyüyən şirkətlər var. Almaniyada çoxlu kreditsiz böyüyən şirkətlər var. Bu şirkətlər bugünə qədər tam ayaq üstədirlər və bu şirkətlərin ən böyük üstünlüyü ondan ibarət ki, burada çalışan kadrlar öz işlərini mükəlməm bilirlər. Mən hər birinizə arzu eləyirəm ki, böyüyəsiniz, ancaq planlı böyüyəsiniz. Başda yenə deyirəm, özüm olmaqla bilirəm ki, bu çox təhlükəli işdir. Yəni, buna, bilsiniz, buna riayət eləmək də çox çətindir. Ancaq hər birinizə arzu edirəm ki, bu amilə diqqət yetirəsiniz və elə böyüyəsiniz ki, o sizi plansız böyüməyə gətirib çıxarmasın. Oldu, çox sağ olun.